İyul ayında 880 nəfər zəhərlənib. Kliniki tibbi mərkəzində yaydığı məlumatda bildirilir ki, müraciət edənlərdən 158 nəfər toksikologiya şöbəsinə yerləşdirilib, digərləri isə ilkin tibbi yardım göstərilərək evə buraxılıb. 158 nəfərin 100-ü dərmandan, 22-si sirkə turşusundan, 4-ü qidadan, 7-si etil spirtindən zəhərlənib. Rəqəmlərə baxsaq, dərmandan zəhərlənmələr üstünlük təşkil edir. Son 3 ayda dərman zəhərlənmələrindən də artım müşahidə olunduğu deyilir. Dərman zəhərlənmələrinin ilkin səbəblərindən biri istifadə müddəti bitmiş vasitələrin qəbulu, həmçinin evdə saxlanma şəraitinə düzgün əməl olunmaması göstərilir. Dərman alarkən və ya qəbul edərkən bəziləri bu məqamlara diqqət yetirmir. İstifadə müddətinə baxırsınız? Yəni, əlbəttə. Evdə saxladığımız dərmanları hansı şəraitdə saxlayırsınız? O, instruksiyadakı təlimatda yazılır, çalışır ona əməl eləyir. Mən bilən apteklərdədirsə elə, yəni, qodun istorda olmalıdır da, yəni ona ehtiyac yoxdur mən bilən. Evdə alıb saxladığımız dərmanları içəndə baxırsınız vaxtına? Hə, ona 100%. Xərab olanları atırır da, vaxt keçənləri. Baxıram, vaxtına az qalırsa istifadə eləmirəm. Soyuducuya qoyursunuzmu? Bəli, mütləq. Soyuducunun qapısına qoyuram. Bəzən isə xroniki xəstəlikləri olan şəxslər dərman vasitələrinin istifadə təlimatlarını, əks göstərişləri haqqında məlumatı oxumadan gün ərzində müxtəlif qrupdan olan preparatları qəbul edir. Mütəxəssislər deyir ki, belə hallar da toksiki zəhərlənmələrlə nəticələnə bilir. Dərmanların istifadə edilməsi zamanı görülən ən çox yan təsir allergik reaksiyalardır. Təbii ki, belə olduğu təqdirdə, istər qaşında, istər dəri üzərində səpkilər olduğu zaman bu dərman mütləq dayandırılmalıdır. Dərmanı uyğun dozada istifadə edilmədiyi zaman, dərmanları bəzən uyğun kombinasiyada istifadə edilmədiyi zaman, çünki bəzən xəstələrin fərqli yanaşı bir problemləri olur, dərmanları bir-birinə istifadə edildiyi zaman digər dərmanların da toksik təsirini artıra bilirlər, onların qaraciyyədə metabolizmasını sürətləndirə bilirlər və ya ləngidə bilirlər. Belə olacağı təqdirdə dərmanın qanda olan konsentrasiyası dəyişə bilir. Son bir ayda kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə yerləşdirilənlər arasında dünyasını dəyişənlərdən də çoxu dərmandan zəhərlənmə diaqnozu ilə qəbul edilənlər olub. Bu şəxslərdən 7 nəfərin həyatını xilas etmək mümkün olmamışdı. Onlardan 5-i dərmandan, biri qida zəhərlənməsindən və digər bir nəfər də alkoqol içki qəbul etdiyinə görə dünyasını dəyişib. Son 3 aylıq statistikasına baxanda bəli, müəyyən qədər artım var və bu artımların içərisində dərman da var, qida zəhərlənməsi də var, o cümlədən də etil və yaxud da digər alkoqol içkilər və s. və yaxud ümumilikdə götürəndə bəli, son 2-3 ayda müəyyən qədər artımlar hiss olunur. Yuxu gətirici və sakitləşdirici kimi istifadə olunan preparatlar, eləcə də narkotik tərkibli ağrı kəsicilər daha çox zəhərlənmələrə səbəb ola bilər. Bəzi hallarda isə dərman qəbulundan sonra alkoqollu içkilərdən istifadənin preparatların toksiki təsirini artırdığı deyilir. İlahə Məmmədova, İlham Hikmətoğlu, ARB Xəbər.